Rus kuvvetleri çok ilerleye bilmeyecek. O kadar potansiyel yoktu. Çünkü bir işti, halatdı da. Yani Musad malum oldu ki onlara Koreya silah verir, Rusya'ya, Koreya Halk Demokratik Respublikası. Çin evvelde başlısı ona silah verilmiş. Ondan sonrasında Suriye ve diğer Arap ülkelerinden de Rusya'ya silah akılmış. Bunun hesabına da bak bu hücumları təşkil edebildi. Yalandan deyir ki, hərbi sanayi kompleksi tam bərpa olunub, işini bərpa edib, hətta daha çox məhsul istehsal eləməyə başlayıb. Bunlar hamısı yalandı. Rusiyada bu saat baş verən başqa şeylərdir. Rusiyada ciddi qəhətlilik, yəni ciddi qıda çatışmazlığı hiss olunmalıdır, hiss olunmaqdadır. Bir çox məhsullar çatışmır. Xüsusən ölkənin uzaq bölgələrinə demək olar ki, lazım olan, hətta ən minimal ərzaq ehtiyatlarını çatdırmaq mümkün deyil. Qaldı o BMT-də müzakirə məsələsinə, o məsələdə kifayət qədər ciddi müzakirələr gözləndi və Rusiya bir çox suallara cavab verməli olacaqdır. Bu suallar içərisində həm Ukrayna ilə münasibətlər, müharibə və s. həm də müharibə cinayətləri məsələsi gündəmə gətiriləcəkdir. İndi son günlərdə siz gördünüz ki, daha iki nəfəri Haqqı Beynəlxalq Tribunalı onların məsələsinin adlarını deyə bilməyəcəm, müzakirə elədi və onların da həbs edilməsi haqqında order verdi. İndi artıq Ukraynada 4 nəfər Haqa Ədalət Məhkəməsinin verdiyi order əsasında həbs edilə bilər. Bundan başqa Avropadan Rusiyaya bir növ sanksiyalar yağışı yağdı. Özləri belə yazırlar, sanksiyalar yağışı yağdı. Həddindən çox adama sanksiyalar tətbiq edilibdir. Həddindən çox məhsulların göndərilməsinə sanksiyalar qoyulubdur. Və belə görünür ki, mən müşahidələrimi deyirəm, belə görünür ki, Avropa artıq Amerikanı gözləmədən Ukraynanın müdafiəsi istiqamətində qabağa çıxmaq istəyir, önə çıxmaq istəyir. Bu Macron nə qədər başı boş olsa da, Macron Ukraynaya qoşun göndərməyi elan etdi. Sonradan bir sıra nazirlər etiraz etdikdən sonra geriyə çəkildi. Daha sonra isə NATO-da geniş bir müşavirə keçildi. Həmin müşavirədə bir müzakirə edildi ki, sabah Ukrayna, belə Rusiya Ukrayna cəhbəsini yarıb, Kiyev, Xarkov, Lvov və s. tutub Polşa ərazilərinə daxil olsa biz nə etməliyik? İndidən qoşunlarımızı hazırlamalıyıq. Ona görə də NATO artıq başqa cür fikirləşməyə başlayıbdır. Ona görə yox ki, Ukrayna zəifdir, Ukrayna nə bilim geriyə çəkilirək və yox. Ona görə ki, bunlar görürlər ki, Putinin qabağından çəkildikcə o istədiyi hərəkətlər edir. Məsələn, Zelenskini öldürə bilərdi, Yunanistanın başnazirini öldürə bilərdi. Bu göstərişi o verir, onun göstərişi olmadan atəş açmırlar. İndi də Ermənistana qarşı müxtəlif resursları işə salmağa çalışır. Dünya görür ki, bu adamın qabağında dayanmadan, məsələn, Böyük Britaniyanın Xarici İşlər Naziri artıq neçənci dəfədir deyir ki, bu adamı dayandırmadan bu adam axıra qədər gedəcəkdir. Bu adam istənilən şeyi edəcəkdir. Ona görə də bu NATO-nun toplantısında bu yarım dəqiq məlumat ola bilər. Putinin aradan götürülməsi haqqında məsələ də müzakirə edilibdir. Yəni, bu adam gedir bunkerə girir, bunkerdən çıxmır. Çıxanda da harasa çıxır, ətrafında 8 qat çəpər hörülür və s. Küçə gəzmir, meydan gəzmir, ora getmir, ora getmir. Ona görə amma belə qərar verilibdir ki,
müharibənin qarşısının alınmasının ən ekstremal yolu Putin'in aradan götürülməsidir. Bu məsələ də NATO səviyyəsində müzakirə edilibdir. Üzdür, bunu car çəkmirlər, bəyan etmirlər. Sabah NATO'nun baş katibindən müxbirin biri belə bir sualla müraciət eləsə deyəcək, yox, belə şey yoxdur. Amma bu məsələni birinci Biden deyib, Biden'in ötülməsi ilə bu məsələ NATO'da müzakirə edilib və belə bir qərara gəliblər ki, bu proseslər çox dərinə gedir. Biz dünya nizamını tamamilə itiririk. Dünyada bir xaos yayılmaqdadır, artmaqdadır. Əgər bu proseslər bu cür, bu sürətlə yayılmaqda, artmaqda davam edəcəksə, sonradan biz bunun başını yığa bilməyəcəyik. Elə indidən biz həm dünya düzəninin indiki səviyyədə də heç olmasa olmasını qoruyub, gələcək dünya düzəni haqqında fikirləşməliyik və bu fikirləşmənin də yolu filan adamın aradan götürülməsi ilə baş tuta bilər. Yəni, başqa hər hansı bir dövlət dayandıra bilməz Putini? Başqa hər hansı bir dövlət, yenə də mən biraz özümü təkrarlayacağım. Yenə də mən ümidvaram ki, Ukraynaya silahlar göndərilməyə başlayıb. Məsələn, bir neçə misal gətirim. O yadımdan çıxmışdır. Məsələn, Ukrayna partizanları artıq Moskvadadırlar. Ukrayna partizanları Moskva ətrafı elektriska deyirlər. Elektrik qatarlarının keçdiyi yolların böyük hissəsini partladıblar. Və onun sonrasına bu dəqiqə Moskvanın ətrafında bir xaos var və elektrik qatarlarının hərəkəti pozulub, maşınlar və digər nəqliyyat vasitələri hərəkət etməyə qorxurlar. Çünki hələ bir dənə də olsun partizan tutulmayıbdır. Partizanlar Moskvada özləri üçün hücrə evləri tuta biliblər, yarada biliblər. Partizanlar müəyyən yerlərdə silahları gizlədib, onun xəritəsini əllərində saxlayırlar və ona görə də artıq bir həftədir ki, müxtəlif yerlərdə, təkcə Moskva ətrafı dəmir yolları bölgəsində deyil, biraz da uzaqlarda dəmir yollarına hücumlar təşkil edilir, dəmir yollarına partladılır və hətta ehtimal edilir ki, partizanlar yaxın vaxtlar, indiyənə qədər bir dəfə İngiliz ətrafı, Sarotov ətrafındakı bir körpünü partladıblar, bir körpünü və yeni körpülərin də partladılması gündəmdə ola bilər. Ümumiyyətlə, Ukrayna partizanları artıq ordunun belə deyək, ən döyüşkən hissəsi kimi meydandadır və nəticələr də göstərir. Mən deyirdim ki, başqa siz deyirsiniz, vasitə yoxdur mu? Başqa vasitələr... Düzdür, qarşı tərəfdə, məsələn, Rusiya tərəfindən bu yaxınlarda belə bir açıqlama gəldi ki, yalnız Qərbi, onlar bu cür düşünürlər ki, bu məsələdə, bu müharibədə Qərbi dayandırmaq lazımdır və Qərbi dayandıracaq yeganə ölkə isə Türkiyədir. Yəni, bu açıqlama Rusiya tərəfindən gəldi. Amma ayrı-ayrı siyasətçilər isə o qənaətdədirlər ki, Putini dayandırmaq lazımdır. Yəni, Putini də dayandırmağın yeganə yolu Türkiyədən keçir. Yəni, bu fikirlər də tez-tez tirajlanır. Çünki Türkiyə prezidentinin hər iki ölkə ilə münasibətləri ortadadır, həm də vasitəçilik missiyası da ortadadır. Münasibətlər bir yerdə dayanıb durmur. Bugün dost olduğun adamla sabah düşmən ola bilərsən. Son zamanlar Türkiyə üzünü yenidən NATO ölkələrinə çevirib, Vaşinqtona çeviribdir. Türkiyə ilə Rusiya arasında soyuq küləklər əsməkdədir. Rusiya prezidentinin Türkiyəyə rəsmi səfəri təxirə salındı, hələ salına gedir, ola bilsin ki, bu səfər heç baş tutmadı. Ümumiyyətlə, danışıla biləcək, razılaşdırıla biləcək ortada heç nə yoxdur. Sülhə razı olmur, taxıl sazişinə girmək istəmir. Sadəcə olaraq onun əsas fikri bu köhnə Sovet silahlarının Suriyada, Ərəb ölkələrində olmasının silahlarının alınıb
Rusya'ya verilmesinde kömək axtarır. Türkiye belə şeye giden değil. Hatta Türkiye Putin'in üzerine telefon vasıtasıyla bozarıp ki, belə fikri əqlinizin ucundan da keçirmeyin. Yani bilirsiniz, məndə belə bir təəssürat var ki, Putin ətrafında hər də daralır. Daralmaqdadır. Bax, Navalny'nin ölümünden sonra Rusya cəmiyyətində bir oyanış var. Bir canlanma var. Adamlar çəkinmədən müxtəlif şuarları söyləməyə başlayıblar. Düzdür, polis bəzilərini tutur, aparır, amma bu cür şuarları söyləyənlər o qədər özdəki 90% qadınlardır. Onların hamısının ötəsindən gəlmək mümkün deyil. Ən başlıcası isə ondan ibarətdir ki, Rusiyadakı asayi deyirlər də, asayi xalqlar da demək olar ki, ayaq üstündə, ayağa qalıblar. Putin'in reytingini öyrənən sosioloji sorğu mərkəzi, o da subyektiv bir şeydir, mən ona inanmıram. Məsələn, vaxtilə onlar Putin'in reytingini 60%-dən yuxarı söylüyordular. Düzən mən oxuyuram ki, Putin'in reytingi 24%-ə düşürdü. 60-70%-ara, 24%-ara. Yəni, belə görünür ki, cəmiyyətdə ciddi oyanış, təbəddülat prosesləri gedir. İnsanlar, belə deyək, baş verən hadisələri, sən demə, tam dəqiqliklə dərk edirlərmiş, sadəcə olaraq qorxurlarmış. İndi qorxu hissi xeyli azalıb, xeyli çəkilib. İnsanlar məsələləri daha yaxşı dərk edirlər və dərk etdiklərini deməkdən çəkinmirlər.